Bizi ötən gecə paytaxt ərazisində törədilən qanlarca ilə bağlı xəbərlə başlamaq istərdim. Belə ki, qonşu qonşunu bıçaqlayıb. Hadisənin törədən şəxsin isə qaçdığı bildirilir. Gecə növbəçimiz Ruslan Yıldaroğlu bıçaqlanma baş verən ünvanda olub. İzləyək. Ötən gecə paytaxtın Nəsimi rayonunda iki qonşunun söz mübahisəsi qanlı sonluqla bitib. Rayonun Natiq Şahbazov küçəsində yaşayan 34 yaşlı Rafiq Məmmədov qonşusu Fuad adlı şəxs tərəfindən bıçaqlanıb. Rafiqi onunla eyni ərazidə taksi sürücüsü kimi fəaliyyət göstərən tanışı bir sayı şəhər xəstəxanasına çatdırıb. Çoxsaylı bıçaq xəsarəti alan yaralı dərhal əməliyyat olunub. Zərər çəkən qohumlarının dediyinə inansaq, Rafiq ilə Fuadın mübahisəsi yaşadıqları evin qarşısında baş verib. Qonşular isə cinayətdə şübhəli bilinən Fuadın tüfeyli həyat tərzi keçirdiyini bildirdilər. Hərbi xidmətə hazırlaşan yeni yetmən nənəsinin himayəsində yaşayırmış. Faktla bağlı isə Nəsimi rayon polis idarəsində araşdırmalar aparılır. Ərazi üzrə 21-ci polis bölməsinin əməkdaşları isə hadisəni törədən şəxsin axtarışlarını aparır.